biz oraya ilk köçənlərik, ilk addım atanlardanıq. Qarabağın ilk köçü gedir də bu gün. İnşallah ağalda qrup yaratmağa gedirik. Bütün Azərbaycanın gözü aydın olsun. Yaşasın İlham Əliyev. Şəhidlərimizə Allah rəhmət eləsin. Cənab prezidentimizə can sağlığı versin. Bir də qazilərimizə can sağlığı versin. Allah onlara dərd göstərməsin, müharibə göstərməsin bir də elimizə, obamıza. Mənim arzularımdan biri də o olur ki, mən o kətdə özüm qurbanları kəsim. Şükür, əvvəlin kəsmişəm. İndi yenə də Allahın köməkli ilə hazırlaşıram, yeni qurbanlarımızı kəsəcəyik. Göz yaşlarınız adı Sevinç Hoca. İnşallah siz böyük qayıdışın ilk addımını biz həyata keçiririk. Möhtərəm cənab prezident İlham Əliyevə, müzəffər ali baş komandana dərin təşəkkürümü bildirirəm ki, bu günləri, bax bu günü bizə yaşamaqdan ötəri o bütün imkanlarından istifadə edib, təbii ki, öz xalqına söykənərik. Bax budur bizim qələbəmiz, budur bizim gələcəyimiz, budur Azərbaycan gəncliyinin gələcəyi.